Prezident İlham Əliyev Rusiya işgüzar səfəri çərçivəsində 2-ci Avrasiya İqtisadi Forumunda qonaq qismində iştirak edir. İndi biz Moskvaya bağlanırıq. Təfərrüatları əməkdaşımız Vüsal Mətləb çatdıracaq. Hər vaxtınız xeyir Vüsal. Buyurun, söz sizdədir. Salam, hər vaxtınız xeyir sizi və tamaşaçılarımızı Rusiyanın paytaxtı Moskvadan salamlayırıq. Artıq qeyd etdiyiniz kimi bugün Azərbaycan Prezidenti İlham Əliyevin Rusiya işgüzar səfəri başlayıb. Səfər çərçivəsində Azərbaycan Prezidentinin Ali Avrasiya İqtisadi Şurasının iclasında iştirak edəcəyi planlaşdırılır. Bakı vaxtı ilə təxminən saat 1 üçün bu toplantının başlaması və 2 saat davam etməsi gözlənilir. Hazırda biz Kremldəyik, toplantı bu binada keçiriləcək mətbuat otağından gün ərzində məlumatları sizə çatdırmağa çalışacağıq. Qeyd etməliyik ki, Azərbaycan Avrasiya İqtisadi Birliyinin üzvü olmasa da, Azərbaycan Prezidentinin bu toplantıya dəvət olması isə təsadüfü deyil. Məsələ burasındadır ki, bugün Avrasiya yeni çağırışlarla üzvədir, xüsusilə enerji və nəqliyyat dəhlizləri ilə bağlı yeni vəziyyət var. Və yeni geosiyasi reallıqlar fonunda Azərbaycanın rolu, yanaşması, fikri olduqca əhəmiyyətlidir, həm də digər partnyorlar üçün təbii ki. Enerji dəhlizləri ilə bağlı Avropanın taleyində, Avropanın bugünkü həyatında Azərbaycanın artan rolu məlumdur. Nəqliyyat dəhlizləri ilə bağlı isə istər şərq-qərb, istərsə də şimal-cənub dəhlizi üzrə daşımalarda ciddi artım müşahidə olunur və təsadüfü deyil ki, ötən il Azərbaycandan yük daşımalarının həcmi 75%-ə qədər artıb və müasir infrastruktur və yanaşma Azərbaycanın yeni çağırışlar qarşısında səmərəli, sərfəli və etibarlı tranzit ölkə olduğunu təsdiq edir. Bugün gündəlikdə olan digər məsələ isə Azərbaycan Prezidentinin artıq mətbuatdan da məlum olduğu kimi Rusiya Prezidenti və Ermənistanın baş naziri ilə üç tərəfli görüşüdür. Azərbaycan bu görüşdən əvvəl mövqeyini hələ Brüssel görüşündən öncə də mayın 3-də Azərbaycan Prezidenti mövqeyini birmənalı şəkildə ifadə etmişdi. Yanaşma ondan ibarət idi ki, Azərbaycan sülhü dəstəkləyir, ancaq sülh olmayacağı təqdirdə Azərbaycan Prezidenti qeyd etmişdi ki, belə nümunələr də var. Sülh olmayacağı təqdirdə Azərbaycan istədiyini əldə edib və bundan sonra artıq Ermənistan bu barədə daha çox düşünməlidir. Amma şübhəsiz Bakının mövqeyi nəhayət bölgəyə sülhün gəlməsi, Cənubi Qafqazda müharibə səhifəsinin qapadılması, əməkdaşlıq, sərhədlərin tanınması və nəhayət kommunikasiyaların açılması və əməkdaşlığın genişləndirilməsi ilə bağlıdır. Azərbaycan münaqişənin sona çatmasından sonra nəhayət sülh müqaviləsinin imzalanması üçün 5 baza prinsipini irəli sürüb və bu 5 baza prinsipini ardıcıl olaraq müdafiə edir. Hər halda biz burada keçirilən görüşləri, müzakirələri izləməkdə davam edəcəyik və sizi məlumatlandırmağa çalışacaq. Hələlik bizdən bu qədər, söz yenidən sizdə. Təşəkkür edirəm. Bir daha xatırladım ki, əməkdaşımız Vüsal Mətləb dövlət başçısının Rusiya işgüzar səfəri ilə bağlı son məlumatları çatdırdı.